Qarabağ müharibəsi zamanı Azərbaycanla sərhəddə xüsusi radar sistemleri ve dinləmə stansiyaları quraşdıran İranın elde etdiyi məlumatları Ermənistan baş qərargahı ilə paylaşdığı ortaya çıxıb. Gazetas Türkiye'nin Haber 7 telekanalına istinadən xəbər verir ki, müharibənin gedişində İranın Ermənistan rəhbərliyinə ciddi kəşfiyyat dəstəyi verməsi ilə bağlı məlumatlar yayılıb. Bildirilib ki, müharibənin ilk günlərindən etibarən İran tərəfi 70-80 nəfərlik xüsusi avadanlıqlarla təchiz edilmiş qrup ve texnikanı Qarabağ sərhəddinə yerləşdirib. Cəbrayılda yerləşən, Xudafərin körpüsünə paralel xətt üzərində mövqe tutan İran əsker ve texniki mütəxəssislərinin PUA-lar, döyüş təyyarələri ve helikopterlerin hava hərəkətini Azərbaycan əsgərlərinin radio frekanslarını izlədikləri məlum olub. Xüsusi radar sistemleri ve dinleme stansiyaları yerleştiren İran askerleri bu məlumatları Ermənistan baş qərargahı ile paylaşıb. Rəsmi İran mənbələrindən məsələyə münasibət bildirilib. Stat. Bu yer tamamıyla Türk kənd ve qəsəbələrindən ibarətdir. Bu səbəbdən İran askerleri fövqəladə təhlükəsizlik tədbirləri ilə baz ərazisini qoruyurdular. Statın sonu. Kanal açıqlamasında Azərbaycandakı təlimlərdə iştirak etmiş yüksək rütbəli Türkiyə hərbiçisi İranın müharibə zamanı bəzi xüsusi məlumatlar əldə etməyə çalışdığını qeyd edib. Hərbiçi İran kəşfiyyatının Azərbaycanın PUA-ları, döyüş təyyarələri və helikopterlərin mövqeləri, əməliyyat strategiyaları və taktikaları haqqında məlumat əldə etmək üçün fərqli üsullar tətbiq etdiyini söyləyib.